Qəbələdə Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan Gənc Xilasedici Beynəlxalq Yarışı və Gənc Xilasedici və Yanğın Söndürən İmum Respublika Birinciliyinin qaliblərini mükafatlandırma mərasimi keçirilib. Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə baş tutan yarışlarda Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Özbəkistan, Qırğızıstan və Pakistandan da komandalar iştirak edib. Məqsəd gənclərin fövqəladə hallara hazırlıq səviyyəsinin yüksəldilməsi, məktəblər arasında sağlam həyat tərzinin fərdi və ictimai təhlükəsizliyə məsuliyyətli yanaşma hissinin və milli vətənpərvərlik ruhunun aşılanması, müxtəlif ölkələrin gənc xilas edicilər arasında dostluq və əməkdaşlıq əlaqələrinin formalaşdırılması da tədbirdə öncə yarışlar haqda video çarx, sonra məktəblərin ifasında bədii hissə nümayiş olunub. Qaliblərə kubok, diplom və fəxri fərman, eləcə də qiymətli hədiyələr, digər iştirakçılara isə fəxri fərman və xatirə hədiyələri təqdim edilib. Biz bu yarışmalarda üçüncü olduq və Azərbaycan komandası birinci yerə çıxdı. Fəxr edirik ki, qardaş ölkəmiz və digər komandalarda bizimlə bərabər burada iştirak etdilər. Yarışmalardan başqa biz həmin komandalarla söhbət edir, həm söhbət olduq.